Yuhuda külek görmek sevinç, seyahat, sülh, evlilik demektir. Yuhusunda külek gören yuhu sahibi yuhu yozumuna göre hoşbəxt olacağı, rahatlık tapacağı günlerin yakın olduğu, subay olduğu halda evleneceği veya uzun bir sefere çıkacağıdır. Seyahat yorucu ve eziyetli olabilir, ama bu sonunda hoşbəxt olmağın bir yolunun olacağına işaretidir. Yuhuda külek görmek hakkında aşağıda izahlı qeyd olunub. Yuxunuza uyğun başlıqlar tapıb yuxuda külək görmək haqqında yuxunuzu yoza bilərsiniz. Yuxuda sakit külək görmək yüngül əsən və xoşa gələn olsa, xoş xəbərin alınacağına işarədir. İsti cənub-qərb küləkləri və ya soyuducu yüngül küləklər bunlara ən yaxşı nümunədir. Yuxuda xoşladığınız külək yaxşıdır. Yuxuda külək görməyin mənası görüldüyü kimi dəyişir. Ümumiyyətlə müsbət mənada şərh olunsa da, bəzi hallarda mənfi məna daşıyır. Küləyin şiddəti bu baxımdan ən vacib amil hesab olunur. Yuxuda meh külək yaxşı xəbər deməkdir. Bəzi şərhçilər maraqlı bir inkişafın olacağını və ya növbəti xəbərin həyəcanlı olacağını deyirlər. Yuxuda ildırım küləyi görmək kədərli xəbər deməkdir. Göy gürültüsü kədərli xəbərin əlamətidir. Yuxu sahibi aldığı bu xəbər nəticəsində sarsıla bilər. Ailədə bir sıra problemlər olacağına, iş həyatında uğursuzluq olacağına işarə edir. Yuxuda görülən fırtına bir rayonda və ya şəhərdə olarsa, bu orada yaşayan insanların başına bəla gələcəyinə işarə edir və çətinliklərlə üzləşəcəklərinə işarədir.